Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye Prezidenti Recep Tayyip Erdoğan müxalifət lideri Kemal Kılıçdaroğlu'na əsəbləşib. Oxu24.com haber verir ki, Erdoğan Kılıçdaroğlu'nun Qızılay haradadır sualına sert reaksiya verib. Biri çıxıb Qızılay haradadır deyir. Qızılayın nə çadırını, nə yeməyini görmədik deyir. Əxlaqsız, namussuz, şərəfsiz. Gündə təxminən 2 milyon yarım insana bu Qızılay yeməyini çatdırır. Belə vicdansızlıq olar mı? Deyə Erdoğan bildirib. Qeyd edək ki, CHP sədri Kılıçdaroğlu bir neçə gün öncə Qızılayı sərt tənqid etmişdi.